bağlıyor. Sovetski adlanan ərazidə küçələr hasarlanır. Yox, güc, yox, mühafizə, kimdən mühafizə edirsən? Ermənilərdən? Küçələri söküntüyə hazırlayırlar. Abdulla Şaiq və Salatın Əsgərova küçələrinin sakinləri belə deyir və şikayətlənirlər. Niyə şikayətlənirlər? Axı evlərin alqı-satqı razılaşması olmayıb. Qapım da səkimdir də. Sakinlərdən Nailə Hacıağa qızı deyir, küçələrin hasarlanmasına etiraz etdikləri üçün Yasamal rayon icra hakimiyyəti başçısının müavini Səməd İslamov və bir neçə polis buraya gəlib. Dəmirləri tökmüşlər bura. Biraz danışdım. İstədilər ki, yığışdırıb aparsınlar. Sonra hardansa zəng elədilər bir komda. Səməd müəllim gəldi. Dedi ki, əmir bizə yuxarıdan əmir veriblər. Bura qalıçqalarını taxın, bağlayın. Dedim ki, mən deyanmışam, mənim evimin qabağıdır, bağlamayacaqsan. Dedi ki, güc tətbiq eləyərəm sənə, keçərsən. Kimliyini açıqlamasa da hasırlama işinə rəhbərlik etdiyi aydın sezilən şəxs Azadlıq Radiosuna müsahibə verməkdən boyun qaçırdı. Deyilirsən, qapını al. Al, ala gedin desən qabağa. Hasar alır. Yox, qabağa gedin desən al, ala. Qapıda yer qoyulur. Qabağda elə bir hacar var ki, orada qapı yoxdur. Yox, hasar zat yoxdur. Sən bura enmiş qədə alırsan. Rəhbəri yeyən gəlmişdi, bura cavablarını da verdi. Nə siz məsul şəxs deyilsiniz? Daha sonra Azər Yol Servis Açıq Səhəndar Cəmiyyətinin işçilərinə işi hələlik dayandırmaq tapşırıldı. Başqa bir məsul şəxsin Azadlıq Radiosuna replikası sakinlərdə narazılıq doğurdu. Nə açıqlama verərsiniz, zəhmət olmasa? Burada dövlət əhəmiyyətli park salınacaq. Ona görə bağlayırsınız buranı? Təhlükəsizliyə görə ki, əhali təhlükəsizliyi bəs, şey olsun. Adamlar köçməyə razılaşmıyor bax hələ. Razılaşıblar. İyi deyirlər, razılaşmayıblar. Razılaşırlar, adamlar çoxdur. Yalan deyirlər, razılaşmayıblar. Bizim yerimizə nöşlansın. Razılaşmayanlar. Mən razılaşmışam, gəl, zaboru çəksən orada. Razılaşmayanlar, gəl, kim razılaşmışsın? Sən tez gəl, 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 Sakinlər deyir, Sovetskinin indiki dərdi təkcə hasarlanma ilə bitmir. Qazı kəsirlər, işığı kəsirlər, hasara dağılırlar. 30 minə hələ heç ev pulumuzu əlimizə almamış. Uca evlər bahalaşıb. Biz necə gedir zığın içində, masa zırda, xırdalanda yaşayıb. Xırdalanda evlər bilirsiniz neçiyədir. Sovetski sakini, yazıcı Aygün Binyacadə deyir, köhnə qonşusunun evi söküləndə onların da evi ciddi zərər görüb. Qonşularımız getdi, o evin divarın arxasında bir qonşu var idi. O qonşu köçdükdən sonra, o çat yarandı orada, şifran söküləndən sonra. Yəni, o çat hər an uçub tökülər, mən bacım yaşadık şifrin üstündə. Bəzi sakinlər qazın suyun kəsilməsini, küçələrin hasarlanmasını, suyunu şəkildə köç ovqatının yaradılması kimi qiymətləndirir. Yasamal rayon icra hakimiyyətindən hasarlanmanın rəsmi səbəbini öyrənmək cəhdi nəticə vermədi.